Və hal-hazırda ilk qonağımızı studiyamıza dəvət edəcəm. Əslində, hər zaman formada qalmaq və gözəl görünmək üçün nə etmək lazımdır? Sağlam qidalanmaq və onunla yanaşı müxtəlif idman hərəkətləri var ki, elə onları ev şəraitində də etmək mümkündür. İndi deyəcəksiniz, hansı idman hərəkətləri, hansı şəraitdə narahat olmayın. Bunların da hamısını hazırlamışıq. Səhər çağı studiyasında çox məlumatlı, çox informasiyalı və peşəkar bir xanım hal-hazırda idman hərəkətlərini də bizə göstərəcək. Və sağlam qidalanma necə olur? Ümumiyyətlə, idmanla sağlam qidalanma balansını necə biz ayarlamalıyıq? Necə bir arada təşkil etməliyik? Təbii ki, dəyərli məsləhətlərini də bizə verəcək. Belə ki, fitness təlimçisi Jalilə xanım Dilanova bizim studiyamızın qonağıdır. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Xoş gördük sizi. Ay, nə gözəl fit Çok sağ görünürsünüz. olun. Siz de çok güzelsiniz. Təşəkkür edirəm. Ama her zaman olduğu kimi xanımların gözəl görünməyinə nə qədər o xarici görünüş önəmlidir. Biz bunun her zaman Bəli. fərqindəyik. Xüsusilə son dövrlərdə sanki xanımlar arasında bir yarışma gedir. Bəli. Hamı gözəl görünmək istəyir. Ama gözəllik təkcə gözəl libas, gözəl saç düzümü bunlardan ibarət deyil. Eyni zamanda bədən quruluşumuzun da gözəl olması. Bax, bu da çox önəmli məqamlardan biridir ki, bugün Jalilə xanımın timsalında biz elə o hərəkətlərlə daha yaxından tanış olacağıq. Əslində bir sirri də açım ki, Jalilə xanım özü ilk təhsili məhz hüquqşünasdır, amma sonra o daxilində olan idman sevgisi onu peşəkar təlimçiyə çevirib. Sabahınız Bəli. xeyir olsun, xoş gəlmisiniz. Sabahınız xeyir, çox sağ olun dəvətiniz üçün. Daha önə gəlin. Mən sevinirəm ki, Azərbaycanda uca idman sevilir. Bəli. Düzgün qidalanma daha çox qadınlar sevir. Uşu istifadə edirlər və tək idmandan hər şey bağlı deyil. Ən birinci düzgün qidalanmalıdır insan. Qida olmazsa idmanın heç bir xeyri ola bilməz. Xanımlar bilməlidir ki, şirniyyat çox istifadə eləməməlidir, qızartı çox istifadə eləməməlidir, çörək falan. Düzgün qidalanma, idman, su balansımız. Bilirik ki, gün ərzində biz litr yarım, 2 litr su içməliyik. Bu Bəli. bizim dərimizi gözəlləşdirir. Bizim selülit falan hamısını yoldan çıxardır. Bəli, bu balansı qorumağı bacarmaq lazımdır. Amma bəzən elə olur ki, xanımlar əslində bəhanələr axtarırlar. Bəli. Zamanım yoxdur, vaxtım olmadı, bugün evə daha gec gəldim. Və yaxud da ki, digər bir işlərim var idi, onlarla məşğul oldum. Bax, nə etmək lazımdır ki, o içimizdə özümüz özümüzü motivasiya eləyə bilək? Bəlkə bunun bir sirri var. Bax, siz necə eləyirsiniz? Günə necə başlamalıyıq ki, gün boyu o enerji bizi tərk etməsin, özümüzü güclü hiss edək? Günün sonu gələndə artıq yorulmuş olmaq. Bəlkə də elə o artıq çəkilərdir, artıq kilolardır bizi daha çox yoran, enerjimizi tükətən ola bilərmi? Bəli, elədir. İlk öncədən deyim ki, mən ömür boyu Rusiyada yaşamışam və Rusiyada yaşamışsınız bəli, və orada anadan olmuşsunuz. Bəli, o ailə həyatı qurandan sonra 5 ildir burada yaşayıram, bura köçmüşəm və Azərbaycan dilində burada öyrənmişəm. Əgər nəyisə düzgün Mükəmməl deməsəm. Mükəmməl danışırsınız. Hər şey bəli, qaydasındadır. Çox sağ Nə olun. gözəl ki, öz dilimizdə, Azərbaycan Bəli, dilində çox danışırsınız. sevirəm. Bəli. Dilimizi yaxşı öyrənmişəm. Deyim ki, elə ruslar çox sevirlər idmanı. Onların içində mən də böyümüşəm. İdmanı çox sevmişəm. Bu idmana sevgini mənə qardaşım yaşadıbdı. Onunla bir yerdə həmişə idman kompleksinə gedirdik. Və mən həmişədən istəyirdim ki, xanımlara kömək eləyim, idman müəllimi olum, nutrisioloq, dietoloq, hər şey mənə çox maraqlı idi. Amma babamın istəyi o idi ki, mən birinci hüququ bitirim. Amma yenə də öz istəyimdən qalmadım və Nə bu işi gözəl. Davam elədim. Bəli, çox xoşdur mənə xanımlardan eşitməyə ki, Jalilə xanım, bugün qarnımdan 5 santı getdi, bugün çəki attım, bugün Əslində, daha da xanımlar özümü... kimi siz də səbirsizliklə o nəticələri gözləyirsiniz. Bəli, mən onlardan çox o nəticəni gözləyirəm. Mənim üçün çox vacibdir ki, mənim işimin mən görüm doğrudan da ki... Jalilə xanım, baxın, indi bir məqam var. Elə xanımlar var ki, Aha. idman zalına və yaxud da sizin kimi mütəxəssislə işləməyə zamanları, Hı. imkanları var. Amma elə xanımlar da var ki, bax, evdar xanımlardır. Onlar səhər yuxudan dururlar. Adətən demək olar ki, gündə bir neçə saat evdən çıxa bilirlər. Daha çox ev işləri, uşaqların qayğıları bunlarla məşğuldurlar və şikayət edirlər ki, özümə ayırmağa vaxtım yoxdur. Və yaxud da ki, bu idman hərəkətlərini hardan öyrənim, necə öyrənim. Gəlin biz onlara məsləhətlər verərək, idman hərəkətlərini göstərək ki, bax, onlar da belə bir deməli,
döşəkcə deyək, idman döşəyi deyək, bunu aldıqdan sonra idman xalçası deyək, bunu aldıqdan sonra evdə o ilk hərəkətlərə başlamalı. İlk başlayan xanımlar hansı hərəkətlərlə başlamalılar ki, həm zədələnməsinlər, həm düzdür, onu düz deyirsiniz. Həm də daha tez nəticə əldə etsinlər. Mən onu da deyim ki, elə bir xanımlar üçün mən onlayn kurslar da yaratmışdım. Hətta bizdə pandemiya zamanı biz onlaynla keçirdik, xanımlar hamısı dərsə qoşulurdu, biz idman birlikdə eləyirdik, çox gözəl keçirdi. Yoldaşımla da piləkənləri düşüb qalxırdıq ki, kilo almayaq. Çünki hamı evdə oturdu, hamının işi oturacaq oldu, kilo çox yığmağa başladıq, dəqiqə başı yemək yiyirdik, çünki niyə heç ara çıxa bilmirdik. Ona görə də başladıq piləkənlə çıxıb düşməyə, ev idmanları yaratdım. İndi o ev idmanları demişdim. Bəli, ev idmanları. Səhərimizi düzgün, ən birinci səhərimizi düzgün başlamalıyıq. Uprajnini var, adı vakumdur. Xanımlar onu ac qarına eləməlidirlər. Çox yüngül bir uprajniniyadır. Göstərə bilirik onu? Bəli, elə də görünməyəcək, amma deyim necə eləmək lazımdır. Nəfəsimizi alırıq. Polnu üstü veririk nəfəsimizi, qarnımız elə bil ki, belimizə sıxırıq. Elə qaydada biz durmalıyıq 16-19 saniyə. Və bunu hər 3 saniyədən bir povtaryat eləməliyik. Təkrarlayırıq. Vakum hərəkətlərini 3 dəfə, 16 saniyədə 5-6 dəfə təkrarlayırıq. Sonra isə hal-hazırda Jalə xanım göstərəcək. Hərəkətlərlə idmana başlaya bilərik. Ən birinci deyim ki, idmanı düzgün eləmək lazımdır ki, bizim ayaqlarımıza, bizim belimizə heç bir zərər gəlməsin. Bir uprajniniya, ən sevdiyim uprajniniyadır. O uprajniniyanın adı vıpıddır. O uprajniniyanı çox insan düzgün eləmir və kolena çaşqaya çox zərər gətirir. Məsəl üçün, o uprajniniyanı çox adam düzgün eləməyəndə belə qabağa ayaq aparır. Elə olmamalıdır. Ayaq həmişə düz qalmalıdır. Göstərim sizə. Belə bir olmalıdır, ayaq dönməlidir. Yəni, qabağa qaçmır, bu birisi ayaq yerə polun üstü dəyməməlidir. Belə bir, bir, qalxdıq, iki, qalxdıq, üç, qalxdıq. Hər ayağı 10-10 eləyirik, 3-4 patxot eləməliyik, təkrar eləməliyik. Ən sevdiyimiz uprajniniya prisidaniyadır. Xanımlar bunu da çox vaxtı düzgün eləmirlər. Məsəl üçün, beli belə əyirmək olmaz, bel düz qalmalıdır. Onu necə eləyirik? Otururuq, tam qalxırıq. Belimiz düz qalmalıdır. Hər zaman qamətimizin düz qalmağına fikir verməliyik, belə əyirmək olmaz. Bəli, bunu da 12 dəfə eləyirik, 4 patxot. Ümid edirəm, hal-hazırda xanımlar bunları qeyd edirlər özləri üçün. Və səhərimizi biz başlamalıyıq çox aktiv. Vakum elədik, suyumuzu içdik, başlayırıq aktiv idmana. Məsəl üçün, birinci vdox vıdıqla başlayırıq. Nəfəs alırıq, nəfəs veririk. Vıdıq, nəfəs aldıq, verdik, aldıq. Bunu 3 dəfə təkrarlayırıq, sonra idmanımıza başlayırıq. Sustavlarımızı birinci qızışdırmalıyıq ki, idman zamanı heç bir zərər gəltirməmək üçün. Səhər idmanımız istəyirsinizsə, piyləriniz tez yansın, ac qarına bir 15 dəqiqə idman çox faydalıdır. Ac qarına idman lazımdır. Buna deyək səhər zəryatqası. Ümumiyyətlə, yəqin ki, bu fikirlə razısınız ki, insan... Məhz səhər o, sizin də dediyiniz kimi, etdiyi idmandan aldığı enerji gün boyu onu tərk eləməyəcək və yaxud da necə etməliyik ki, baxın, özümüzdə o gücü tapaq? O gücü özünüzü öncədən sevmək lazımdır. Siz özünüzü sevirsinizsə, istəyirsinizsə hər zaman gözəl görünmək, sağlam olmaq, siz o gücü özünüzdə tapacaqsınız. Eyni zamanda mənə elə gəlir ki, evdə mütləq bir tərəzi olmalıdır. Mütləq. Ən azı neçə vaxtdan bir o tərəziyə qalxıb çəkimizi baxmalıyıq ki, çəkimiz azalır ya da necədir, stabil qalır. Hər gün lazım deyil bunu eləmək. Mütəxəssis məsləhəti. 2 həftədə bir dəfə. 14 gündən bir biz bunu edə bilərik. Nə gözəl və bir məqamda maraqlıdır mənə. Nə deyəcəkdim, bax, onu da unutdum. Əslində, suallarım o qədər çoxdur ki, işlər içində mən də çaşbaş qaldım. Bəs bu hərəkətlər hər gün eyni hərəkətləri etməli, yoxsa bunları mütəmadi olaraq dəyişməliyik? Başqa hansı hərəkəti göstərə bilərsiniz? Onu da sizə deyim ki, hər gün bir hərəkət eləsəniz, bədən uca ona alışır, uca nəticə vermir. Ona görə hər dəfə bizim idman proqramımız dəyişməlidir. Yəni, bir az da qarın hərəkətlərindən göstərək. Qarın hərəkətləri, pres hərəkət. Ən sevdiyim uprajniniyalar, məsəl üçün, əlimizi başımızın arxasında tuturuq, mütləq nəfəsi verməliyik. Məsəl üçün, belə-belə eləmək heç bir fayda göstərməyəcək. Amma
Nəfəsi verdik, aldıq. Verdik, aldıq. Verdik, aldıq. Bu çox gözəl. Artıq hərəkətlərimiz var. Gəlin elə musiqi sədaları altında onları siz nümayiş etdirin. Xanımlar, əgər hazırsınızsa, idman geyimlərini geyinmisinizsə, o zaman Jalə xanımla bərabər musiqi sədaları altında artıq yaradıcı heyətimizdə yer alan xanımlar da deyir ki, biz də hazırıq. Redaktorumuz Müsəlla xanım. Ümid edirəm ki, hərəkətləri siz də müvəffəqiyyətlə yerinə yetirəcəksiniz. Elə isə başlayaq. Təşəkkür edirik, çox sağ olun və mənə elə gəlir ki, Jalə xanımın bədən quruluşu xanımlara ən böyük motivasiya mənbəyi olacaq. Nəzərə alsaq ki, 10 ildir artıq fitness təlimçisi olaraq fəaliyyət göstərir və bugün təqdim etdiyi hərəkətlər və ümumiyyətlə nə yaxşı ki, bugün texnologiya o qədər inkişaf edib ki, biz müəllimləri də evimizə gətirə bilirik, virtual olsa da. Onların şəkildə də məşğul olmaq mümkündür. Əsas odur ki, daxilimizdə o istəyi, motivasiyanı hər zaman qoruyub saxlamağı bacaraq. Jalə xanım, çox sağ olun ki, gəldiniz. Siz çox sağ olun, olaraq, səhər çağında sizi görmək istəyəcəyik. İnanın ki, o qədər gözəl, müsbət enerji bəxş elədiniz ki, hətta idman eləmədən də əhval ruhiyyəmiz çox gözəl, təbii ki, qalxdı. Təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun siz. Görüşmək ümidi ilə deyirik. Çox sağ olun. Minnətdarıq.